Ermənistanın növbəti təxribatının qarşısı qətiyyətlə alınır. Aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri təxribat məqsədi ilə Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən döyüş mövqələrini intensiv atəşə tutub. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınır. Bölmələrimiz tərəfindən görülən cavab tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin bölmələri xeyli sayıda itki verib. Hazırda minatan və iri çaplı silahlardan istifadə etməklə mövqələrimiz ermənilər tərəfindən atəşə tutulur. Qarşı tərəfin atəş mövqələrinin susdurulması məqsədi ilə zəruri addımlar atılır. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. İctimaiyyəti təmkinli olmağa və yalnız rəsmi məlumatlara istinad etməyə çağırırıq.